Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Azərbaycanlı Qreysmeister Teymur Rəcəbov sosial şəbəkədə Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyeva ilə fotosunu paylaşıb. Axşam Nüqtaz xəbər verir ki, şahmatçı tədbirlərdən birində bir araya gəldiklərini bildirib. Şahmat masası ətrafında əyləşən Leyla Əliyeva ora ürək sözlərində yazıb. Teymur Rəcəbov paylaşdığı görüntüyə bu gözəl tədbir üçün Leyla Əliyevaya çox təşəkkür edirəm. Orada iştirak etmək çox xoş idi sözlərini yazıb.